Azərbaycan şəxsiyyətinə salam. Moskva görüşü başa çatdı. Əliyev, Putin, Paşinyan qarşılaşmasında Qarabağ münaqişəsi ilə bağlı məsələlər çözüldü. Və bəlli məsələdir ki, söhbət burada baş vermiş hadisələrə kiçik bucaqdan yanaşmaq hər halda düzgün olmazdı. Söhbət təkcə Qarabağ münaqişəsinin həllindən getmir. Eyni zamanda, ümumiyyətlə, Qafqaz regionunda və nəinki Qafqaz, bizim yaşadığımız çox böyük regionda bir sıra məsələlər öz həllini tapmağa başlayır. Bu, bizim üçün çox vacib olan məqamlardan biriydi və ona görə də bu görüşün nəticələrindən çıxış eləyərək təkcə bu Qarabağ münaqişəsinə baxmırıq. Daha geniş məsələlərə baxmaq niyyətimiz var. Bu səbəbdən Real intervyuda millət vəkili Azay Quliyev qonaqdır və Azay müəllimlə bu istiqamətdə danışa bilərik. Azay müəllim, hər vaxtınız xeyir. Xoş gəldin, Heydər müəllim. Məndə belə təəssürat yaranır ki, məhz liderlərin Moskva görüşündə istər Putinin və təbii ki, Prezidentimiz İlham Əliyevin bəyanatlarına qulaq asanda artıq mən tam özüm üçün əməliyyə deyə bilərəm ki, Qarabağ münaqişəsi başa çatdı. Deməli, münaqişə başa çatırsa, quruculuq, infrastruktur, logistika, ticari, iqtisadi əlaqələr, bütün bunların hamısına region nöqtəyə nəzərdən yanaşmaq lazımdır. Hər halda məyli düşünürəm. Əlbəttə, bir mənalı şəkildə elədir. Qarabağ münaqişəsi doğrudan da başa çatıbdır. Bunu təkcə biz Cənab Prezidentin qətiyyətli mövqeyi ilə yox, həm də gedən proseslərə nəzər salsaq, bir mənalı şəkildə bu reallığı qəbul edərik. Yaxşı ilə bundan biz başlayırıq. Çünki bəzən görürsən ki, bizim İctimaiyyətdə, yaxud da ayrı-ayrı deyək ki, sosial şəbəkədə gedən müzakirələrdə, internet televiziyalarında bu məsələyə qarşı biraz fərqli yanaşanlar var. Bəzən istəyirsən ki, ya bu məsələnin tam mahiyyətinə vara bilmirlər, yaxud da bilərəkdən məsələnin başqa istiqamətə yönəldirlər. Yəni, Qarabağ münaqişəsi başa çatdı, ərazi bütövümüz bərpa olundu məsələsi nə deməkdir? Birinci, bilirsiniz ki, ümumiyyətlə, Qarabağ münaqişəsinin həllində, ümumiyyətlə, Azərbaycanın 30 ildə apardığı diplomatik siyasi mübarizədə Azərbaycan beynəlxalq hüququn normalarına, əsas normalarına istinad etməsini həmişə vacib hesab edibdir. Bu hüquq norması normaları ondan ibarətdir ki, istənilən ölkənin ərazi bütövlüyü, sərhədlərinin beynəlxalq aləm tərəfindən tanınmış sərhədlərin toxunulmazlığı və suverenliyi bərpa olunmalıdır və bu qorunmalıdır, hörmət olunmalıdır. Və bu münaqişənin bizim Azərbaycanın vətən müharibəsinin nəticəsində əldə etdiyimiz nəticə nə deməkdir? Birinci nəticə onun ibarətdir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. Ərazi bütövlüyü necə bərpa olundu? Azərbaycanın 7, yəni Qarabağ ətrafında 7 rayon işğaldan azad edildi və Qarabağın faktiki olaraq sərhədləri, yəni Azərbaycanın yəni sərhədləri deməli çərçivəsində bütün deməli beynəlxalq hüquq, beynəlxalq ictimai tərəfindən tanınmış bizim sərhədlərimiz bərpa olundu. Və bilirsiniz ki, bu keçən müddət ərzində deməli hətta demarkasiyadan bağlı bizim Ermənistandan apardığımız müzakirənin içərisində bilirsiniz ki, çox gərginliklər baş verdi, xüsusilə Zəngəzur deməli ərazisində və nəhayət həm deməli Laçın, həm Kəlbəcər, həm Qubadlı, həm də Zəngəzur, Zəngilan rayonları deməli istiqamətində bizim Ermənistandan deməli ərazi bütövlüyümüz, sərhədlərimiz orada bərqərar oldu, bərpa olundu. Yəni, bu baxımdan əlbəttə ki, qeyd etdiyimiz həmin beynəlxalq hüquq normalarının iki mühüm hissəsi öz əlini tapdı. Sərhədlərin toxunulmazlığı, yəni sərhədlərimiz bərpa oldu, ərazi bütövlüyümüz bərqərar oldu. Burada qalır bir suverenlik və yurisdiksiya məsələsi. Əlbəttə, indi Rusiya sülh məramlarının deyək ki, məsuliyyət dairəsinə aid olan ərazidə Azərbaycanın yurisdiksiyasının bərpa olunması prosesi gedir. Yəni, bu çox önəmli. Çünki bu bərpa olunma prosesi 30 ildir ki, bu deməli problem yaşanırdı və bu bərpa prosesi müəyyən bir vaxt alır. Və buna görə də Cənab Prezident qeyd etdi ki, Dağlıq Qarabağ münaqişəsi başa çatıbdır və münaqişənin hərbi mərhələsi artıq arxadadır. Yəni, hərbi faza başa çatıbdır və hərbi nəticəsində Azərbaycan öz torpaqlarını geri qaytarıbdır. İndi diplomatik siyasi mərhələdir. Yəni, diplomatik siyasi mərhələdir deyəndə məhz biz Azərbaycanın bütövlükdə, dediyim ki, bu ərazidə yürüşdük siyasinin bərpa olunmasından biz danışmalıyıq. Bu bərpa necə olunacaq? Bərpa ilk dəfə, ilk növbədə ondan ibarətdir ki, Azərbaycanlılar həmin ərazilərə geri qayıtmalıdır. Bunun üçün əlbəttə ki,
müvafiq infrastruktur, təhlükəsizlik məsələləri və digər mühüm məqamlar özəlliyini tapmalıdır. Yəni birdən-birə adamlar bəzən deyir ki, sabah niyə biz qayıtmadıq Xankəndidə? Niyə qayıtmırıq Xocalıyə? Qardaş, sən Xankəndindən Xocalıyə, Ağdəriyə qayıtmaq üçün orada müvafiq şərait yaradılmalıdır. Bu müvafiq şərait nədən ibarətdir? Birinci, həmin ərazidə tam olaraq deməli silahsızlaşdırılmalıdır. Bilirsiniz ki, bizim indi bu haqda danışacağıq. 10 noyabr tarixində qəbul edilən əsas deməli bəyannamənin 4-cü bəndinə əsasən Erməni silahlı birləşmələri Dağlıq Qarabağın qeyd etdiyimiz bölgəsindən çıxmalıdır. Bu əlbəttə ki, burada müəyyən problemlərimiz var. Bilirsiniz ki, bundan bağlı Cənab Prezident də yanvar ayında, yəni keçirdiyi müşavirədə, yəni bir neçə gün bundan önce bu barədə açıq mesajlar verdi. Və oradakı olan silahlı birləşmələri bir an öncə çıxması və bütövlükdə Rusiya sülh məramlarının öz missiyasını müvafiq qaydada demək, razılaşılmış əsaslarda həyata keçirilməsi məsələsinin aktuallığını bir daha qeyd etdi. Yəni bunları biz ona görə deməliyik ki, İndi bizə lazım olan bu proses kifayət qədər səbir, təmkin, diplomatik və siyasi məharət tələb edən bir məsələdir. Yəni təsəvvür edin ki, bütün dünyanın bugün necə deyərlər diqqətində olduğu bir məsələ 30 ildən çox, 30 yox, 200 illik bir problem. İndiyə qədər bunu Qarabağdakı erməniləri zaman-zaman 100 illər boyu gətirib bura yerləşdiriblər. Bu yerləşdirənin necə deyərlər buradakı rolu, funksiyası, bunlar hamısı ciddi reallıqlardır. Bu reallıqlar məncə nəzərə alınmalıdır. Və Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin uğurluğunu ibarətdir ki, məhz bu reallıqlar tamamilə dəyişdi. Və bu dəyişmə getdiyimiz kimi həm ayın noyabr 10-da baş verdi, həm də indi bugün haqqında danışdığımız 11 yanvar deməli, üç tərəfi görüşün nəticəsində qəbul olunan bəyannamə də bu özünün öz əksini tapdı. İndi bəyannaməyə gələm. Bəyannamə nə deməkdir? Ümumiyyətlə, qəbul olunan bəyannamə müddəaları. Bilirsiniz ki, qeyd etdiyimiz kimi, Azərbaycan vətən müharibəsində qələbə çaldıqdan sonra ərazi bütövlüyünü və sərhədlərin toxunulmazlığını təmin etdikdən sonra Azərbaycan üçün ən vacib məsələ ona ibarətdir ki, Ermənistanla münasibətdə normallaşsın. Ermənistanla münasibətdə normallaşmasa, Ermənistanın Azərbaycan sərhədlərində sakitçiliyi olmasa, təhlükəsizlik təmin olunmasa, Azərbaycanın böyük qayıdış deməli, planları və Azərbaycan bütövlükdə Qarabağ quruculuq planları risk altında düşə bilər. Biz indi baxın, deyirik ki, biz xarici investorlar cəlb edəcəyik, daxili investorlar cəlb edəcəyik. İndi orada hər hansı bir təhlükəsizlik məsələsi qalarsa, orada kim yatırım qoya bilər? Ona görə də Azərbaycan tərəfi çox strateji bir qərar qəbul etdi. Həm 10 noyabr tarixində imzalanan bəyannaməyə 9-cu bəndə əlavə etməklə, həm də Moskva görüşündə məhz əsas diqqəti Ermənistan-Azərbaycan arasında olan kommunikasiya xəttlərinin açılması, bunun strateji tərəfləri əlbəttə ki, çox böyükdür və beləliklə artıq yeni bir sürəci, yeni bir dönəmin başlanmasına start verdi. Əlbəttə, çox praktiki bir görüş oldu. Təbii ki, indi görüşün, o görüşdə müzakirə olan məsələlərin bu bəyannamədə öz əksini tapan və tapmayan səhələr var. Mən səbirə buna da müddət toxunmalıyıq. Amma bütövlükdə nə demək olar? Birinci, çox uğurlu görüş o baxımdan oldu ki, konkret olaraq qeyd etdiyimiz iqtisadi və kommunikasiya əlaqələrini, deməli, transport əlaqələrinin, nəqliyyat dəhlizinin yaradılması ilə bağlı konkret qərarlar qəbul edildi. İşçi qrupu yaradıldı, bilirsiniz ki, üç tərəfli ya işçi qrupu baş nazirlərin müavinləri səviyyəsində yaradılır ki, bu kifayət qədər sərhədli deməli bir işçi qrupu olacaqdır və işçi qrupuna konkret tapşırılır ki, mart ayının birinə qədər iqtisadi əlaqələrin qurulması, dəmir yolu və avtomobil yollarının, yeri gəlmişəm, bu çox mühüm məsələ, təkcə dəmir yoluna söhbət getmir, həm də avtomobil yollarının bərpa olunmasından söhbət gedir və bütün bu kommunikasiya və nəqliyyat deməli dəhlizinin artıqların yaradılması, bərpa olunması daha doğrusu bu istiqamətdə təkliflər hazırlasın. Demək bu bizə nə verəcək? Birinci, artıq qeyd etdiyim kimi biz bu deməli bəyannaməni imzalanmaqla artıq yeni bir müstəviyə, yeni bir mərhələyə qədər qoyduğumuzu rəsmən təsdiqlədik. İkinci, bunun ciddi bir mexanizm yaradıq. Üçüncü, bunun üçün bir vaxt çərçivəsi müəyyənləşdi. Bu artıq amorf bir şey deyək ki, yaradılacaq nə vaxtsa. Bunun artıq konkret bir işləm mexanizmi olur. Və bütün bunların nəticəsində biz nə əldə edəcəyik? Bir ilk növbədə biz nəhayət 30 illik Naxçıvan blokadasına son verəcəyik. Naxçıvanda 400 mindən çox əhali yaşayır. Onların Bakıya gəlişi, gedişi, nə qədər çətinliklər var. Bilirsiniz ki, hava nəqliyyatı üzərindən bəzən problemə yaranır, bəzən quru yolundan İran üzərindən gedib gəlinir. Bu deməli aradan qalxacaq. Bizim oradakı vətəndaşlarımızla necə deyərlər, tam şəkildə kommunikasiya yaranacaq. İkinci, ən vacib məsələlərdən biri
Məhz bu dəhliz vasitəsindən Türkiyə ilə Azərbaycan arasında quru yol, dəmir yolu deməli, yaranacaqdır. Yani. Əlavə olaraq yaranacaqdır. Və bu isə birbaşa bu quru yolun yaradılması Azərbaycanın üzərindən Türkiyənin Orta Asiya ilə, ümumiyyətlə Asiya ilə və Türk dünyasının birbaşa bağlantısını yaradılması deməkdir ki, bunun çox bir strateji əhəmiyyəti vardır. Burada həm də biz qeyd etməliyik ki, Türkiyə ilə Rusiya arasında dəmir yolu xətti yaranır. Hansı ki, Cənab Prezident bunu çıxışında xüsusilə qeyd etdi. Və əlbəttə bunun sonraki deməli, mühüm məqamlardan biri ondan ibarətdir ki, Azərbaycan bilirsiniz ki, İpək yolu üzərində yerləşən çox nadir coğrafi və kommunikasiya imkanlarından malik olan bir ölkədir. Biz dəfələrlə qeyd etmişik ki, Azərbaycan yeganə ölkədir ki, dünyada həm Rusiyanın, həm İranla eyni dərəcədə deməli, quru yolu var və bu yol bizə imkan verir ki, şimal, cənub, şərq, qərb deməli, dəhlizinin həyata keçirilməsini və təmin olunmasına biz imkan yaradır. Artıq bu bizə bir daha ikinci bir alternativ imkan yaradır ki, bəli, biz yeni bir alternativ İpək yolu deməli, marşrutu əldə etmiş olur ki, bu da bizim Gürcüstandan açıq deyək ki, tam asıllığımızı aradan qaldırır, bizə alternativ imkan verir. Həm də bu yol bilirsiniz ki, daha qısadır, daha kəsədir. Bu, o da deməkdir ki, malların daşınmasında da qiymətlərin deməli, aşağı düşməsi və Azərbaycan mallarının ümumiyyətlə yük daşımanın beynəlxalq rəqabətə, yəni ticarət nöqtəyi nəzərdən tam şəkildə tab gətirilməsi bizim xeyrimizə müəyyən dividendlərin əldə olunması deməkdir. Əlbəttə, burada həm də bizim iqtisadi gəlirlərimiz var, digər gəlirlərimiz var ki, bunları da bir qeyd etməliyik. Və burada əlbəttə digər mühüm məqam ondan ibarətdir ki, biz ayın 11-də dünya imzalanan bu bəyannamə ilə həm də Dağlıq Qarabağın Azərbaycana daha tez inteqrasiya olunmasının, bayaq dediyimiz o yurisdiksiyanın, daha tez həyata keçirməsi üçün əlavə bir imkan yaradır. Çünki istəmək daxildə Ermənistanın daxilində olan o mənfi tendensiya müəyyən bir müddətdən sonra artıq aşağı düşməyə başlayacaq. Bu şok effekti artıq yavaş-yavaş aradan qalxacaq. Psixoloji bu pozuntu hesab edirəm ki, vaxt keçdikcə artıq ikinci bu bəyannamədir ki, imzalanır. Artıq Ermənistan da mövcud reallıqla barışmalı olacaqdır. Və eyni zamanda dünya ictimaiyyəti də artıq bu reallığı qəbul edəcək ki, biz istənilən halda bilirsiniz, bu Dağlıq Qarabağın statusu məsələsini bəzən görsən ki, bilirsiniz ki, Avropanın bəzi ölkələri bunu qaldırmaq istəyir, yaxud da indi bunu düz Ermənistanda dəfələrini qaldırmaq istəyir. Artıq bilirsiniz, bu ikinci bəyannatdır ki, imzalanır, burada statusdan bağlı heç nə yoxdur. Ümumiyyətlə, Dağlıq Qarabağdan bağlı heç bir şey yoxdur. Adama sual verərlər, əgər bu sənin üçün prioritetdirsə Ermənistana, niyə sən bunu imza atırsan? Demək ki, Cənab Prezident haqlıdır da, Dağlıq Qarabağ münaqişəsi həll olunubdur. İndi biz Ermənistan-Azərbaycan arasında münaqişənin həllinə, necə deyərlər, sülh prosesinə başlamalıyıq və sülh sazişinin imzalanmasına biz getməliyik. Bugünkü bizim gündəmimizə duran əsas məsələ məhz həmin deməli, prosesi başa çatdırmaqdır. Ona görə də bunun regional əhəmiyyəti var. Cənab Prezident Putinlə görüşəndə xüsusi bir fikir ifadə etdi ki, bu bütövlükdə regionda yeni bir reallıqla yaranacaq. Əlbəttə, siz düşünürdünüz ki, 5 ay, 10 ay bundan öncəki regionda ümumiyyətlə əməkdaşlıq üçün belə bir mümkün şərait yaranacaq. Demək ki, regionda bütövlükdə balans dəyişir, yeni imkanlar yaranır. İqtisadi, siyasi, sosial əməkdaşlıq üçün strateji hədəflər Azərbaycan çatması üçün yeni bir mühit yaranır, formalaşır ki, bunu Azərbaycan dövləti, Azərbaycan prezidenti və Azərbaycan xalqı və Azərbaycan ordusu bunu etdi. O baxımdan da əlbəttə bugünkü bizim müzakirə etdiyimiz bəyanatın sizə belə ki, çox ciddi siyasi, iqtisadi, hüquqi, həm də psixoloji və mənəvi üstünlükləri var ki, bunu biz xüsusilə qeyd etməliyik və hesab edirəm ki, bu həm də açıq deyək, bu Minsk qrupunun digər həmsədr ölkələrinə də bir mesaj oldu ki, biz artıq, necə deyərlər, köhnəlmiş bir formata indi ehtiyac yoxdur. Biz Minsk qrupunun ümumiyyətlə yaradılmasının da məqsədi oydu ki, Dağlıq Qarabağla bağlı müəyyən mərhələlər filanlar müəyyənləşdi. İndi bilmirəm, bu barədə əgər sizin sualınız olsa ona da biz qayıda bilər. Amma istənilən halda, mən sevirəm ki, Azərbaycan milli maraqlarının təmin olunması baxımından 10 noyabr sazişinin daha deyək ki, ciddi şəkildə dəstəklənməsi və bizə lazım olan 9-cu maddə, yer gəlmişdir, Minsk qrupundan danışdıq, 9-cu maddə Minsk qrupunun təkliflərində heç vaxt olmuyor ki, Azərbaycanla Naxçıvan arasında dəhliz yaradılsın. Bu, Azərbaycan əlavə deyək ki, üstünlüyü oldu ki, müharibədə biz bu üstünlüyü qazandıq və bundan sonra biz bunun icrasını həyata keçirdik. Əslində qalsa biz müharibədə qalib gələndən sonra çox pluslara nail olduq və o pluslardan hətta dünənki görüşdə də, bəyannamədə də öz əksini tapdı və mənim üçün burada vacib və maraqlı olan məqamlardan biri nədir? Bəli, bəlli məsələ ki, bu bəyannamənin müqabilində Azərbaycan regionda aparıcı güclərdən birinə artıq çevrilir. Və biz faktiki tranzit, logistika istiqamətində bütün sahələrə nəzarət eləməyə başlayırıq.
Digər tərəfdən, bəli, belə bir fikir də yarana bilər ki, aha, Ermənistan da Azərbaycanın ərazisindən keçməklə Rusiya ilə kontakta sahib olur, yollar açılır və s. və ilaxır. Amma digər tərəfdən də fikirləşirəm ki, artıq Ermənistanın elə bir gərgin vəziyyəti var ki, onlar konkret olaraq Rusiyanın kobud səhədə dediyi ilə oturub durmalı olan bir ölkəyə çevrilir. Və bunun müqabilində konkret olaraq Ermənistan yalnız və yalnız Azərbaycan və Rusiya maraqlarına xidmət eləyən bir əraziyə çevrilə bilər. Bəli, bu sual haqlı sualdır. Əvvəla bilirsiniz ki, ümumiyyətlə, Ermənistanın dəmir yollarını birbaşa Rusiya nəzarət edir. Demək olar ki, biz dolayısıyla yenə də Rusiya və Rusiya. Rusiya plus Rusiya var, unutulacaq. Və Ermənistan sadəcə orada, mən hesab edirəm ki, bu baxımdan müəyyən qədər formallıq da var. Amma olsun yəni, biz zaten ona etiraz eləmirik. Bizim də istəyimiz nədir? Biz ümumiyyətlə istəyirik ki, bu məsələlərdə, bilirsiniz, proseslər, regionun xeyrinə geçsin, sülh və təhlükəsizlik çərçivəsində iştirak etsin. Çünki biz qalib tərəfi, bilirsiniz, əvvəllər ermənilər, belə deyək də, indi bizim ərazimizi işğal etmişlər, onlar çox maraqlıdır ki, əməkdaşlıq, regionla əlaqələr var və s. İndi biz qalib tərəfi, biz təbii ki, bu əməkdaşlıqda maraqlı olmalı isə belə bunların hamısı çox belə də müsbət bir haldır və Azərbaycan əlbəttə ki, burada tam şəkildə uduşlu tərəf kimi çıxış edir və Azərbaycan milli maraqları burada həm təmin olunur. Bir də digər tərəfdən bu Azərbaycan ərazisindən gedir, Azərbaycan istənilən halda bütün malları nəzarət etmək imkanı var. Sizin yəqin düşündüyünüz məsələlər var ki, Azərbaycanın müəyyən silah sursat daşınması. Bu qətiyyə mümkün deyil, çünki Azərbaycan gömrük xidməti var və Azərbaycan nəzarəti var. Və nəhayət, indi sona yaxınlaşırıq, mən hesab edirəm ki, bugün bizim ictimaiyyəti bir məsələdən narahat edir ki, digər mövzular bura toxundu mu, burada ələ alındı mı? Əlbəttə, mən fikrimin çıxışımın əvvəlində qeyd etdim ki, elə məsələlər var ki, bunu biz bu bəyannamiyə sala bilirik, elə məsələlər var ki, bu sadəcə olaraq orada müzakirə olunur. Bilirsiniz, 4 saatlik orada müzakirə olundu. Bu 4 saatlik müzakirədə əlbəttə ki, Azərbaycanın orada bilirsiniz ki, ciddi məsələlər var idi. Cənab Prezident bunu hətta Bakıda, yəni müşavirədə də qeyd etdi ki, Azərbaycan ərazilərində qanunsuz gəlmələr, xüsusilə Ermənistan Xarici İşlər Nazirində xüsusilə xəbərdarlıq etdi. Mən əminəm ki, bu məsələ müzakirə olundu. İkinci mühüm məsələ o idi ki, deməli, noyabrın 10-dan sonra orada Azərbaycan əsgərlərinin hücum edən diversantlar və terrorçular buraxıla bilməz. Bilir ki, 62 nəfər bugün Azərbaycan tərəfindən həbs olunubdur. Onlar heç bir halda hərbi əsir deyirlər, çünki müharibə dövründə onlar tutulmayıblar. Baxmaraq ki, Paşinyan bu görüşə getməmişdən öncə bəyan edirdi ki, bu məsələ bizim üçün önəmli. Düzdür, çıxışında da böyük bir belədə pərt oldu ki, mən bu məsələni həll edə bilmədim. Üçüncü mühüm mesaj onun ibarət ki, Qarabağın statusu müzakirə edə bilməz, Qarabağ münaşıqası həll olunubdur və nəhayət sonuncu məsələ onun ibarətdir ki, qeyd etdiyimiz kimi həmin ərazidə mövcud olan erməni hərbi birləşmələrinin də qısa bir müddətdən sonra Azərbaycanı tərk etməsi və tamamilə bu məsələnin həlli istiqamətində müəyyən danışıqlar olubdur və əminəm ki, biz bunun sonraki günlərdə konkret nəticəsini görəcəyik. Mütləq. Mən minnətdaram siz Azər müəllim. Uğurlar, çox sağ olun. Azər müəllim, bəli, bu bəyannamə ilə bağlı vacib məqamlara toxundu və bəlli oldu ki, həqiqətən də Azərbaycan qalib tərəf olduğu kimi bu bəyannamənin də bütün o müddəaları, bəndləri, razılaşmaları hər biri Azərbaycanın xeyrinədir. Yaxın zamanlarda bunu özümüzə görəcəyik. Salamat qalın, əsas odur.